Könlümü ilhamda, qəddimi şuxda, gözümü işıqda saxlayanım var. Tale nəsir sifət verib sağ olsun, məni yaraşıqda saxlayanım var. Dünyamız həyəcan, təlaş içində, könlüm bir şüşədir bu daş içində. Belə vurha vurda savaş içində məni barışıqda saxlayanım var. Dostlar nə o gücdə, nə o dözümdə. Üzlər gördüm, əlim qaldı üzümdə. Öz haqqı andında, haqqı sözümdə məni danışıqda saxlayanım var. Adam var, sızlayır, ağlaya bilmir. Doğmasına da bel bağlaya bilmir. Çoxu saraylarda can saxlaya bilmir. Məni alaçıqda saxlayanım var. Ulu Tanrı, yerin göyün sahibi Azərbaycan xalqını, millətimizi xətalardan, bəlalardan, yamanlardan, nadanlardan saxlasın. Həmişə toylar olsun, həmişə gözəl günlər olsun. Azərbaycan Respublikasının əməkdar artisti Zakir Əliyev, salamlayırım, həmişə toylarda olasınız. Zakir müəllim, xahiş edirik, zəhmət çəkəsiz. Bir gözəl musiqi deyişdək Zakir müəllimdən. Həmişə televizor deyişdəsi deyil ki. Axşamınız xeyir olsun, hörmətli məclis əhli. Hamınızı ürəkdən salamlayıram. Allah bu gözəl günü mübarək eləsin. Eldəniz qardaşımı, onun ailəsini təbrik edirəm. Cəsur balamız adından göründüyü kimi, inşallah ki, cəsur olsun. Elimiz, obamız, Azərbaycanımız, bütün türk dünyası ondan fəxr eləsin inşallah. Eldəniz təbrik edirəm. Valla bayaqdan baxıram məclisə, deyirəm Allahım çox şükür olsun sənə ki, belə bir gözəl adətimiz var, toy deyilən bir adətimiz var. Uzaqdan yaxından insanları bu toy görüşdürür. Hər kəs nə qədər əlində işi də olsa, mütləq o məclisdə gəlib iştirak edir və qohumlarla görüşür. Yoxsa belə qalsa, hamımız telefonla danışa-danışa, nə bilim, İnstagramda bir şey yazmaqla, telefonda mesaj yazmaqla bir-birimizi hal-əhval tuturuq, amma üzbəüz görüşmürük. Amma insan üzbəüz görüşəndə bir-birinə böyük enerji ötürür. Biz o yaddan çıxardırıq. Qoy Allah bizi yaxşı günlərdə görüşdürsün. O toyumuz mübarək olsun. Eldən sənə təbrik edirəm bir daha. Babalar, nənələr təbrik edirəm. Tüm qohumları, əzizləri. Şirvan elini təbrik edirəm. Şamax elini təbrik edirəm. Mübarək olsun deyirəm. Və mən Eldəniz qardaşımın da toyunda, Şamonun da toyunda iştirak eləmişəm. Və eyni zamanda əmrləri təbrik edirəm. Balamızın əmrlərini təbrik edirəm. Xəyam, çox mübarək olsun. Samir qardaşım, təbrik edirəm. Babalığa təbrik edirəm. Müsiqçilərimizi ürəkdən salamlayıram. Şüvi, çox sağ ol, təşəkkür edirəm. Və burada sənətkarlarımız var. Hamısını ürəkdən salamlayıram. Hamımızın balalarına toy qismət olsun deyirəm. Və deyirəm ki, nə deyirəm? Tanrı dərgahından bir diləyim var. Tanrı dərgahından bir İsmətin pərdəsin üzdən almasın. Bir canın sağ ola, həm alınasın. Bir canın sağ ola, bir alınasın ya.
bu gözəl neyməti bizdə almasın. Amin deyən dillər var olsun, amin deyən. Ay maşallah, Allah xeyir versin. Kızılım, ləlim yox, istəmirəm də. Kızılım, zərim yox, istəmirəm də. Tək bu dünyada sağ canım olam. Durumu məndən də ağır olana, kaş ki əl tutmağa imkanım olam. Ləyaqət insanda birinci şərtdir. Mənliyi itirmək ən ağır dərddir. Kişiyə deyələr, mərd oğlum mərddir, qadın da ismətli bir xanım ola. Pul da, zənginlik də deyildir xilas. Sonunda kəfəndən biçilir libas. Mənə övladımdan qalan tək miras, təmiz ad, ləkəsiz vicdanım ola. Allah sizi qorusun, amin, dəyərli amin, insan, amin, böyük sənətkar. Aycan, aycan, aycan. Olsa da Kamil'in sinesi dağlı. Olsa da Kamil'in oxuyurduq qanuni təbiyyət belədir, ay yerinə gün gecə gəlməz. Amma
O vaxt sovet dövrü idi də. Biz deyirdik qanunu, təbiət belə daha yerinə gün gecə gəlmək. Çox var. Amma indi sovet qutarıb. Deyir, qanunu ilahi belədir, ay yerinə gün gecə gəlməz. Allah yaradıb, dünyanı Allah yaradıb. Hey, qanun ilahi belədir, ay yerinə gün gecə gəlməz. Gəl zuri əli olmasa, millət gücə gəlməz. Gəl cəzbəyə eşq olsa gətirirəm, necə gəlməz. Gəl cəzbəyə eşq olmasa, atansı yanansı əziz babaları, gözəl nənələri, bütün qohumlar, hamınızın gözləriniz aydın olsun. Ay aman, aman aman, aman ay dadım. Gün mayı bilir, Zimistan'dan
Hay maşallah, el çalan var olsun.